Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu açın ki, ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Xəbər verdiyimiz kimi, dekabrın 14-dən yanvarın 18-nədək bir neçə şəhər və rayonlarda sərtləşdirilmiş xüsusi karantin rejimi tətbiq edilir. Ölkə üzrə xüsusi karantin rejiminin müddəti gələn il yanvarın 31-nədək uzadılıb. Bugün təklif olunan məsələlərdən biri də sərt karantin rejimi tətbiq edilən şəhər və rayonlarda kommunal borcların silinməsi və yaxud da dondurulması ilə bağlıdır. Big.az xəbər verir ki, bu barədə son xəbər aza danışan deputat Bəhruz Məhərrəmov bildirib ki, borcların silinməsi yaxud dondurulması ilə bağlı parlament üzvləri olaraq yalnız təkliflər səsləndirmək mümkündür. Bu istiqamətdə real qərarı hökumət verir. 44 günlük müharibədən sonra yaşat fondunun yaradılması bir daha onu göstərir ki, hökumət ictimai rəyə kifayət qədər diqqət yetirir. Bu mənada ictimaiyyətdə bu kimi təkliflər varsa, yəqin ki, məsələyə hər hansı bir formatda adekvat cavab veriləcək. İstənilən halda bu təklif sosial yüklüdür. Alqışlamalı təklifdir, amma bununla bağlı son qərarı dövlətin özü verəcək. Bilirsiniz ki, Nazirlər Kabinetinin pandemiyaya dövrünə aid sosial paketi var. Sözü gedən məsələnin həmin sosial paketə daxil edilməsi qərarını operativ qərargah verməlidir. Çünki bununla bağlı səlahiyyət onlardadır. Azərbaycan Prezidenti İlham Əliyevin tapşırığı ilə Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində erməni əsirliyinə və girovluğundan azad olunaraq vətənə gətirilən hərbi qulluqçular arasında Vəliyev Vəliyyət Şakiroğlu da var. Big.az reportu istinadən xəbər verir ki, 1998-ci il təvəllüdlü Vəliyyət Vəliyev işğal altında olan torpaqların azad olunması uğrunda gedən döyüşlərdə ermənilər tərəfindən əsir götürülmüşdü. Bir müddət əvvəl onun şəhid olması xəbəri yayılmış, hətta sonradan Lənkəranın Bala Şürük kəndində yaşayan ailəsinə zəng vuraraq sağ-salamat olduğunu bildirməsi ilə bağlı məlumatlar yayılmışdı. Xatırladaq ki, Prezident İlham Əliyevin tapşırığı ilə Azərbaycan Respublikası əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində erməni əsirliyinə və girovluğundan azad olunaraq ötən gün 14 hərbi qulluqçu və mülki vətəndaş Bakıya gətirilib. Hazırda onlar müayinə və müalicə olunurlar. Azərbaycanda bank kreditlərinin faizləri aşağı salına bilər. Big.az xəbər verir ki, Milli Məclisin bugün keçirilən plenar iclasında Parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin sədri Tahir Mirkişli bildirib ki, bank sahəsi ilə bağlı yeni qanun layihəsi hazırlanır. Onun sözlərinə görə, həmin qanun layihəsi qəbul olunduqdan sonra bank kreditlərinin faizinin aşağı salınmasına imkan yaranacaq. Hazırda Azərbaycanda COVID-19 əleyhinə vaksinlərin seçimi və vaksinasiya strategiyası hazırlanır. Bakovs xəbər verir ki, bunu Təbibin İdarə Heyətinin sədri Ramin Bayramlı operativ qərargahın brifingində deyib. Təbib sədri əlavə edib ki, növbəti brifinglərdə bununla bağlı detallar ictimaiyyətə açıqlanacaq. Rusiya, ABŞ və Çin koronavirusa qarşı vaksin hazırlayır. Ənənəvi üsulla hazırlanan vaksinlərdə infeksiyaya səbəb olan törədicilər iki metodla, attenuasiya və inaktivləşdirmə ilə zərərsizləşdirilir. Bu vaksinlər daha təhlükəsizdir. Vaksinlərin bugünə qədər hər hansı əlavə təsiri müəyyən olunmayıb. Sinovac şirkətinin vaksini inaktiv virus, BioNTech vaksini sinektiv kodla, kimyəvi sula çoxaldılar. Həm qrip, həm hepatit A, quduzluq vaksini, uşaq iflicə əleyhinə vaksinlər geniş və təhlükəsiz istifadə olunanlardandır. COVID-19 infeksiyasının kütləvi yayılmasının qarşısının alınması məqsədilə tətbiq edilən xüsusi karantin rejimi ilə əlaqədar daxili işlər orqanlarının əməkdaşları tərəfindən ölkə ərazisində gücləndirilmiş nəzarət profilaktik tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Bakıvəsə verilən məlumata görə paytaxtın hər hansı bir nöqtəsində, eləcə də respublikanın digər iri şəhərləri ilə yanaşı bölgələrdə də xidmətə cəlb olunan polis və daxili qoşunların hərbi qulluqçuları tərəfindən karantin qaydalarına əməl olunmasına nəzarət daha da gücləndirilib. Müvafiq icazələri olmadan yaşayış yerini tərk edən şəxsə təyin edilən postlarla yanaşı polis və hərbi qulluqçulardan ibarət mobil qruplar vasitəsilə də müəyyən edilir. Həmin şəxslər polisin xəbərdarlıqlarına əməl
əməl etmədikləri təqdirdə barələrində yerindəcə inzibati protokollar tərtib olunur. Bir daha vətəndaşlarımızı sərtləşdirilmiş karantin rejimi dövründə polis əməkdaşları ilə yanaşı bu virusla mübarizə aparan digər dövlət orqanları ilə birgə həmrəyli nümayiş etdirməyə çağırırıq. Mətbuat xidmətindən bildirilib. Bayramla danışdıq, çox rahat sərbəst danışdı, yaxşı olduğunu dedi, yoldaşının ad gününü təbrik etdi. Bu fikirləri Baku Vəsin bölgə müxbirinə Bayram Kərimovun atası Yaşar Kərimov bildirib. Şükürlər olsun bugünə. Cənab Prezident Ali Başkomandanımız İlham Əliyevə dərin təşəkkürümüzü bildiririk. Biz dövlətimizə inanırdıq ki, övladımızı əsirlikdən xilas edəcək. Elə də oldu, bir daha minnətdarıq, yaxın günlərdə evə gələcək, deyə Yaşar Kərimov bildirib. Məlumat üçün qeyd edək ki, 28 yaşlı Bayram Kərimov vətən müharibəsində könüllü qatılıb. Şuşa şəhərinin işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə yaralanaraq əsir götürülmüşdü. Azərbaycanla əzəli və əbədi qardaşlığımızı çəkə bilməyənlərin inadına can qardaşlarımıza dəstəyimizə davam etdirəcəyik. Baku və Sapaya Sinadən xəbər verir ki, bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bugün nazirlərlə birgə keçirdiyi növbəti iclasından sonraki çıxışında səsləndirib. Türkiyə Prezidenti Azərbaycanın rəşadətlə əldə etdiyi zəfərdən narahat olan bəzi region dövlətlərinə 30 illik bir zülmün başa çatmasının sevincini yaşayan xalqla bu sevinci bölüşməyə dəvət edib. Rəcəb Tayyip Erdoğan deyib ki, Türkiyə dost ölkələrlə əməkdaşlığını genişləndirdikcə bəzi hallarda haqsız hücumlara məruz qalır. Dostlarımıza huzurlu bir gələcək qurmaq üçün dəstək göstərərkən təəssüf ki, haqsız ittihamlara məruz qalırıq. Biz nə qonşuları ilə, nə də hər hansı bir dövlətlə gərginin yaşanmasını əsla istəyən bir ölkə deyilik. Öz ölkəmizlə birlikdə bütün bölgəmizin və dünyamızın rifahının tərəfindəyik. Amma bu durum ölkə və millət olaraq haqqımızın, hüququmuzun, suverenliyimizin pozulması anlamına gəlməməlidir. Kimsənin haqqına toxunmadığımız kimi, kimsənin də bizim haqqımıza toxunmasına yol vermədik, verməyəcək də. Bu çərçivədə Libyadan Şərqi Aralıq dənizinə, Suriyadan Qafqaza dək çox şaxəli fəaliyyətlərimiz var. Bu çalışmalarımız öz mənafiyimizlə yanaşı, bizdən dəstək gözləyən dostlarımıza da davam edir. Harada bir haqsızlıq, hüquqsuzluq varsa, ədalətsizliyin təsisi üçün cəhdlər edirik. Necə bir əsr öncə Qurtuluş Savaşımızda hüquqi pozulanlara da ilham mənbəyi olubsa, bu yenə də davam edir. Ay ulduzlu al bayrağımız Qəzzadan Arakana, Balkanlardan Qarabağa dək dünyanın dörd bir tərəfində dalğalanır. Dağlıq Qarabağda yaşananlar ölkəmizin bu qərarlı müqavimətinin nə qədər önəmli olduğunu göstərib. Ermənistanda siyasi böhran getdikcə dərinləşir. Yeni Sabahaz erməni mediasına istinadən xəbər verir ki, baş nazir Nikol Paşinyanın əleyhdarları artar. Paşinyan üçün ən təhlükəlisi budur ki, ona etiraz edənlərə qoşulanlar arasında Ermənistanın siyasi elitasını təşkil edən şəxslər də var və onların da sayı durmadan artar. Erməni mediası yazır ki, artıq Ermənistanın keçmiş baş naziri Karan Karapetyan da Paşinyana qarşı çıxıb. O, mövcud hökuməti başda Nikol Paşinyan olmaqla istefaya çağırıb. Onun yaydığı bəyanatda bildirilir ki, Ermənistan və Qondarma Dağlıq Qarabağ Respublikası dərin mənəvi, psixoloji, siyasi, iqtisadi və sosial böhran içindədir. Düşünürəm ki, mövcud hakimiyyət istifa vermədikcə onun yaratdığı böhran ölkənin inkişafına əngəl olacaq, deyə o qeyd edib. Keçmiş baş nazir bildirib ki, Paşinyan hakimiyyətinin mövcudluğu hər gün ölkəyə yeni zərbələr vurur. Bu həyatı məqamdır, hökumət üçün vacib imtahandır. Onlar göstərməlidir ki, cılız siyasi maraqlardan üstündədir, deyə Karapetyan əlavə edib. Erməni kütləvi informasiya vasitələrinə yayılan məlumatlardan belə aydın olur ki, Paşinyanın devrilməsi gün məsələsidir. Baş nazirin İrəvana qoşun yeritmək istəyi də göstərir ki, vəziyyət kritikdir. Zəngilanda itkin düşən erməni hərbiçilərin yaxınları buna görə general-leytenant Andranik Makaryanı ittiham edirlər. Yeni Sabahaz erməni kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, onlar bugün yenidən Müdafiə Nazirliyinin qarşısında aksiya keçiriblər. Aksiya iştirakçılarının olan Hraç Yavaradanyan bildirib ki, baş verənlərə görə Makaryan məsuliyyət daşıyır.
komandir Arsen Abqaryan ona dəbilqə və güllə keçirmə jiletlərin olmaması barədə məlumat verib. O isə cavabında deyib ki, sən get, mən dəbilqə və güllə keçirmə jiletlər göndərəcəyəm. Uşaqları aparıb mühasirədə saxlayıblar. Əskərlərimiz döyüşüb, amma general-leytinantımız oradan qaçıb, deyə Varadanyan bildirib. Onun sözlərinə görə, valideynlər generaldan izahat tələb etdikdə o cavab verib, mən qaçmasaydım, indi sizinlə kim danışacaqdı? İtkin düşən hərbiçilərin valideynləri bildirib ki, Ermənistan Silahlı Qüvvələrinin baş qərargah rəisi Onik Qasparyan onlarla görüşməmək üçün qəsdən Müdafiə Nazirliyinə gəlmir.